Salam. Aa, ne yaxşı boşluk. Gel, gel, gel. Hə, banklar da böyük məbləğdə kredit verir. Qalmışam belə, bilmirəm nə edeyim. Bankda tanışın olsaydı, rahat götürə bilərdim. Mən özüm kredit götürə bilmirəm, amma bankda yaxın dostum işləyir. Əgər istəsəz, gedin. Hamı yolu dərdim. Başarı dərdim istəyirsən, hə? Məzuniyyət götürürəm, mənim əvəzindən də istirahat edərsən. Neçə günlük məzuniyyət? Al. Dövmən gözümün qabağındadır, görmürəm yəni, buradan buradan. Gör nə qədər iş var. Bunları necə çatdıracaq? Oh, gör bir kim gəlib. Mənim sevimli işçi. Deyirəm, qurban sənə. Nə yaxşı olub səni işə götürmüşük. Amma heyf ki, hələ də əmək müqaviləm yoxdur. Əşi müqavilə nədir ki? Adi kağız parçasıdır da, qurban sənə, düzələr o işlər. Ən azından uşaqlar mənə öz iş yollaşları kimi görərlər. Heç üzümə baxmaq istəmirlər. Bunların hamısın gözdən keçirməlisən. Özü də bugün. Axı, iş saatinə qədər çatdıra bilmərik. İş saatinin sənə nə dəxli var? Uzaq başı, qurban sənə. Bütün gecəni qalarsan burada, həll eləyərsən də bu məsələləri. Əgər siz də işinizdə belə hadisələrlə rastlaşmaq istəmirsinizsə, əmək müqaviləsi bağlayın və hüquqlarınızı görün. Müdür olar. Oh, mənim yeni sevimli işçim gəlib. Qurban sənə.